Dünya fırlanır. Vaxtın dəyirmanında daş əridi, qum oldu. Tarixə atdığımız qayıtdı, lüzum oldu. Dünənin həqiqəti bugün tərs yozum oldu. Niyə də yozulmasın, axı dünya fırlanır. Çox ovlaqlar içində çox ovları ovladım. Aşıb daşan arzumu mən artıq cilovladım. Mən atamı ötmüşəm, məni ötür evladım. Bu belə də olmalı, axı dünya fırlanır. Dünən düz sandığımı bugün əyri sanıram. Bəzən olur, özümdən özüm oğurlanıram. Hər il başqa arzunun başına fırlanıram. Niyə də fırlanmayım, axı dünya fırlanır. Çox əyilən görmüşəm, əyilməyən başları. Sular duruldu, gördük dibindəki daşları. Ünvanını dəyişdi dünənin alqışları. Niyə də dəyişməsin, axı dünya fırlanır. Necə dönür bu dövran, necə dönür bu gərdiş? Tazıların üstünə dovşanlar da gülərmiş. Dünya bina olandan hər şey dəyişilərmiş. Dəyişməsin, neyləsin, axı dünya fırlanır. Əbədini dünyada mən əbədi sanmadım. Bir atəşə tutuşdum, min atəşə yanmadım. Bütlər gəldi və getdi, birinə inanmadım. Niyə inanmalıydım? Axı dünya fırlanır. Fırlandıqca bu dünya yox da dönüb var olur. Quruyan çeşmələrdən sular car olur. Bu dünyanın xeyri də, şəri də təkrar olur. Niyə təkrar olmasın? Axı dünya fırlanır. Min illər bu dünya beləcə fırlansa da, bir yuvanın bülbülü min budağa qonsa da, aylar, illər, fəsillər bir-birini dansa da, dəyişməzdir əqidəm, çox da dünya fırlanır. Nə qədər istəyirsə, min o qədər fırlana. Qarşıma gah şər çıxa, gah xeyir dığırlana. Çərxi fələk istəyir lap dolana tərsinə. Əqidəmi heç nəyə dəyişmərəm mən yenə.